Xəbər verdiyimiz kimi, Vətən Müharibəsi Qazisi Yaşad Fondu tərəfindən Türkiyəyə müalicəyə göndərilən Yaqub Qəhrəmanlı 10 ay komada qaldıqdan sonra dünən vəfat edib. Qəhrəmanlı Tərtərin Dəmirçilər kənd qəbirsanlığında torpağa tapşırılıb. Qazinin dəfin mərasimində rayon ictimaiyyətinin nümayəndələri, xidmət etdiyi hərbi hissənin əsgər və zabitləri, ailə üzvləri, qazilər, veteranlar, rayon sakinləri iştirak edib. Yaqub Qəhrəmanlının 2 yaşında oğlu yadigar qalıb. Allah rəhmət eləsin.